Qarabağda yaşayan ermənilər demək olar ki, hər gün rus sülh məramlılarına yaxınlaşaraq köçmək üçün müraciət edirlər. Onlar Qarabağda yaşamaq istəmirlər. Ermənilər deyir ki, bu torpaqlarda onları məcbur saxlayırlar. Bu fikirlərlə erməni siyasi şərhçi Samvel Ohanisyan çıxış edib. Biz Qarabağda yaşayan ermənilərlə mütəmadi söhbətlər edirik. Onların sayı hər gün azalır. Hamı Qarabağı tərk etmək barədə düşünür. Bu, bizim üçün əsl faciədir. Elə çıxır ki, yaxın vaxtlarda Azərbaycan əskəri bir güllə belə atmadan sakitcə Xankəndiyə yerləşəcək. Biz Bakıya heç bir söz də deyə bilməyəcəyik, çünki bölgədə olan sülh məramlılar da təsdiq edəcək ki, ermənilər bu torpaqlardan könüllü olaraq çıxıb. Bu, faciənin birinci mərhələsidir. İkinci mərhələ bu insanların Qarabağdan çıxdıqdan sonra hara üst tutması olacaq. İnanın ki, onlar heç Ermənistanda belə yaşamaq, yerləşmək istəmir. Rusiyaya və yaxud qərb ölkələrinə üst tutacaqlar deyə erməni ekspert qeyd edib.